Son zamanlar ölkəmizdə qadın qətilləri və onlara qarşı psixoloji fiziki şiddət hallarının çoxaldığını müşahidə edirik. Adətən bu kimi xəbərlər sosial media platformalarında qarşımıza çıxır. Bəzi insanlar ümumilikdə Azərbaycanda qadının şiddət hallarının demək olar ki, yox səviyyəsində olduğunu iddia edirlər. Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhəri əhalisi arasında soru keçirdik. Bəs sizcə ölkəmizdə qadınlara qarşı şiddət halları varmı və onların hüquqları nə dərəcədə qorunur? Qadının hüquqları qorunmur. Azərbaycanda yok. Qadın olmaq çox çətindir. Çox çətindir. Məncə çox, o qədər də çox yoxdur, amma olur yenə də. Qorunur, amma çox belə də ciddi fikir vermirəm. Məsələn, elə adam var ki, harasa məsələn, müraciət edir, məktub yazır, onlar da başdan edirlər. Bax, bu həmkarım. Aldadıblar ki, yəni məsəl üçün də bunu evləndə təmin edəcəklər. İndi qalıb ortalıqda, körpələri qalıb ortalıqda, bilmir harada saxlasın, necə eləsin. Hə. Yəni məsəl üçün də hüquqlara qalanda hansı hüquqlar qorunur ki burada? Yəni görəsən bizim prezidentimizin bundan xəbəri var mı ki, insanların hüquqları tapdalanır? Təbii ki, tapdalanır. Amma əlbəttə. Nə bilim, necə deyim? Zamanında şiddət görmüşəm. Ailədən, yəni ki, həyat yoldaşımdan, zamanında görmüşəm. Yəni, sonradakı, necə deyim, necə ona intervi verim ki, yaxşı olsun. Heç nəyə baxılmır. Heç nəyə baxılmır, nə eləmir. Evlərdə hamısı istəyir ki, yəni, hər şey üzərinə qalsın. Yəni, düzgün qanun yoxdur. Nə icralar, nə bir devlət qolu işçiləri, heç birisi düzgün işləmir. Ya yuxarıda işləyənlərin, mən 23 ildir Nəsimi rayonundayım, hələ bir dəfə mən icra başçısının yanına getməmişəm. Mənə qoymur. Çünki evet, hanım. Günahlar var, ona görə də qoymurlar. Burada hüquq, insan, yəni qadın hüququ işləmir. İşlənəri o qadın hüququ işlənər ki, məncə bir yuxarı yerdə bir tanış olsun, bir adam olsun, hə, o işlənir. Yo, əgər təhsilsə, hüququn adamın yoxdursa, işləmir qızım. Şiddətlər yanı. Mən hər dəfə də yəni öz qonşularımda da görürəm, şiddətlər var. Əslində dünyanın hər yerində qadınlara şiddət var. Ən böyük şiddət də bildiyimiz ki, müsəlman dövlətlərindədir, ərəb ölkələrində əsasən. Bizdə də ona görə şiddət bilirsiniz, baxır şiddət nəyi sayırlar da, qadın haradasa mentalitetdən kənar hərəkətlər eləyirsə, həyat yoldaşı, nə bilim, deyək ki, qardaşı və yaxud oğlu kimsə də ona cavabdeh olan, yaxın çevrədə olan kişilər bunu qarşısını almaq istəyirsə, bu şiddət, bəzən onu şiddət kimi sayırlar. Əməsində bu şiddət deyil. Cəmiyyəti məhvə aparan bir ünsürdür ki, gəlir qadınlarımız da nəyisə azadlığına, özbaşınalığı, tam asudəliyi dəyişik sanırlar. Əsasən şiddət bundan olur. Əlbəttə, əsasən deyirəm, hamısı yox. Mənim özüm şəxsən tanıdığım insanlar var ki, qadına doğrudan da əşya kimi, kölə kimi hələ də baxanlar var. Bu insanlıq deyil. Peyğəmbərimiz deyib ki, cənnət anaların ayağı altındadır. Əlbəttə, o bir kobud misal var, deyir, tutaram sənin qulağından, fırladaram dağı. O da cavab verir ki, fırladanda sən də məndən fırlanacaqsan. Qadını əgər şiddət eləmək, o əgər qadına şiddət eləməklə insan ləzzət alırsa, həzz alırsa, demək o insan deyil, insan deyil. Müasir zamanədir hal-hazırda. Əgər dolana bilmirsənsə, yaşaya bilmirsinizsə, bunun yolları var. Yolları ayırmaq lazımdır. Şiddət eləməklə o zəifin, yazığın zalimi olmaq nə vaxtdan kişilik sayılır və yaxud bir əzəmət sayılır. Yox, mən pis baxıram. Bizdə yoxdur da, yoxdur. Şiddət çoxdur qadınlara. Nə deyə bilərəm? Qadınlar, kişilər qorumalıdır. İndi əvvəla mən şəhidlərə Allah rəhmət diləyirəm. Şəhidlərin qadınlarına hörmət lazımdır. Onlar bizim analarımız, bacılarımızdır. Hamımız, nəinki başqaları, biz özümüz də hamımız qorumalıyıq onları, hamımız onların nazını çəkməliyik. Öz hüququmu özüm qoruyuram da, mənə ayrı adam lazım deyil. Qorunmaq yoxdur. Qadınların hüququ pozulur. Boşanırlar, gelirlər ki, arvadı öldürdü, yəni filan şey elədi, ailə zəmnində. Boşanmışsan sonra, sən ayrı, o ayrı. Hər adamın öz müstəqil fikri var. Qadınlara şiddət
Çox təəssüf ki, bu son dönəmlərdə var. Təbii ki, düzgün qarşılanmasa da, düzgün bir seçim olmasa da var. Amma nəticə olaraq, yəni mən bunu sosial media ilə filan heç biri ilə əlaqələndirmirəm. Yəni çox adam məsələn belə deyək də, əsas da bu texnologiya ilə, bu sosial media ilə bunu əlaqələndirir. Xeyr, məsələ o deyil. Çünki indiki dövrümüzdə insanlar ola bilər ki, bir-birini düzgün başa düşmürlər ya bir-birinə nə isə deməkdən çəkinirlər. Məncə insanlar bir-biri ilə daha səmimi olsa bu tip hallar baş verməz. Qadınların hüquqları yəni mənim zənnimcə qismən qorunur. Yəni tam şəkildə yox. Qismən qorunur deyəndə ki, yəni belə deyək də, lor dildə desək, yəni bir çox kişiləri ola bilər ki, sərf eləyəndə qorunur, sərf eləməyəndə yox. Yəni sizcə ölkəmizdə xanımların hüquqları qorunurmu? Yox. Bunu necə səsləndirirsiniz? Sözümüzü eşitmirlər. İstədiklərimizi yerinə yetirmirlər. Halbuki bizim qadınlar elə də çox şey istəmirlər. Əsas ailə və övladlarına görə çalışırlar. Qadınlar öz hüquqlarını qorumasaydılar, onlar həbsxanada indi olmazdılar. Və bizim kimi xanım kimi çalışarlar, yol süpürgəçisi, yol işçisi olardılar. Yəqin ki, qoruyurlar ki, orada onlar zindan xəsarında otururlar. Bu mənim 50 yaşında qadının fikridir. Yəni şiddət o demək deyil ki, mən kimisə öldürməliyəm, hardasa yatmalıyam. Onun yolları var, neqativ hallar var o adamın üstündə ki, o şiddəti yaradır. Onunla ancaq könül xoşluğuna ayrılmaq lazımdır. Əgər şiddət sözü biz işlədiriksə, bizim onda bütün həyatımız şiddət olacaq, başdan ayağacan. Bunu elmlə əgər xırdalasaq, düşünsək, şiddət yoxdur həyatda, neqativ hallar var. Onu əgər uyğun gəlmirsə, həyat tərzi, yaş tərzi, söz tərzi, o adamı çox istəməkdən hörmət eləmək lazımdır və onu azad buraxmalısan.